Mingəçevirdə 10-cu sinif şagirdi vəfat edib. Mingəçevir şəhər 6 saylı tam orta məktəbin şagirdi Məmmədli Fatimə Bəxtiyar qızı dünyasını dəyişib. Şagirdin ölüm səbəbi açıqlanmayıb. Yanvarın 21-də Qaradağ rayonu Qızıldaş qəsəbəsində 27 yaşlı qadının həyat yoldaşını baltalaması hadisəsinin təfərrüatı üzə çıxıb. Hadisə baş verən gün 1987-ci il təvəllüdlü Rəsul Quliyev adlar şərtidir. Həyat yoldaşı Könül Quliyevanı döyübmüş. Belə ki, qısqancılıq zəminində evdə ara bir mübahisələr yaradan Rəsul səhər saatlarında arvadına xəsarətlər yetirib. Bu zaman Könül həyətdə əlinə keçən baltanı götürüb və ərinin baş nahiyəsinə bir dəfə ağır zərbə indirib. Rəsul Quliyev ağır xəsarətlə xəstəxanaya yerləşdirilib. Ərini yaralayan Könül Quliyeva tutulub və barəsində cinayət işi başlanılıb. Qeyd edək ki, cütlüyün iki övladı var.